əsir davam edir və layihə çərçivəsində Qarabağın növbəti gözəl abidələrindən biri olan Şıxlar Türbəsindən danışacağıq. Növbəti materialımız Şıxlar Türbəsinə həsr olunub. Şıxlar Türbəsi Cəbrayıl rayonunun Şıxlar kəndi yaxınlığında yerləşir. Türbə 14-cü əsrə aiddir. Qeyd edək ki, layihə çərçivəsində əzəli yurt yerlərimizdəki abidələrimizin dünya ictimaiyyətinin diqqətinə çatdırılması üçün hazırlanan məlumatları müxtəlif dillərdə qlobal internet məkanında, o cümlədən sosial şəbəkələrdə yayılması nəzərdə tutulur. Mən elə gəlir ki, hazırda biz studiyamıza dəvət etdiyimiz qonaqla bu mövzu ətrafında da söhbət etsək yerinə düşəcək. Bir neçə andan sonra Tarel müəllimlə görüşdürəcəksiniz. Qarabağ mədəniyyətimizin beşiyidir. Qarabağ bizim əzəli yurdumuz.